Narınç xanımla bağlı gələn balamızı mənim yanıma gətirin. Mən onu sevərək, böyük məmnuniyyətlə təqdim etmək istəyirəm. Bəli, çünki bu balamızı Narınç xanıma verdiyimiz gün yadımdadır. Adama nə sual versən, adam təkrarın deyirdi. Adın nədir? Adın nədir? Necəsən, necəsən. Yəni, nə desən, yaxşıyam, yox idi. Cavabı təkrarı idi. Narınç xanım da ona bizim, deyəsən, kiçik tutuquşumuz demişdi. Nəyi deyiriksə, təkrarını edir deyə. Amma o tutuquşu bugün bülbül kimi ötür. Tutuquşuluq eləmir, bülbül kimi ötür. Və mən o görüntüləri, o qısa xatırlatmanı izləyicilərlə birlikdə izləmək istəyirəm. Baxın, görün, bir insan bir balaca uşağın taleyini necə dəyişə bilir? Bir insan bir balaca uşağa öz güvənini necə geri verə bilir və onda necə psixoloji dayanıqlıq yarada bilir? İzləyək köhnə və indiki kadrlarımızı. Ata, ata, ancaq da ata deyir. Sən adın nədir, de görüm. Yusif. Özü desin. Yusif. Adın nədir sənin? Sən adın nədir? Səman nədir? Sən adın nədir? Təkrarlayır. Onun öz dünyası var. Yusif, neçə yaşın var sənin? Neçə yaşın sənin? Aha, nə desə təkrarlayır. Balaca papuqaydı. Xalalik nitki var. Gecələr yatmayın, yuxusuz qalan. Bizə əzizəyə ceybən anadır. Bizi yedisiri özü aç qalan. Bizi yedişiri böyüdən anadır. Ana əyməz, ana mövcəddir. Qop bütün dünyaya, yayılsın bu səs. Bir insana havasız yaşaya bilməz. Bizə havadın əziziz ana. Aferin. Bəh, bəh, bu nə yaraşıq, ay Yusif, bu nə yaraşıq, xoş gəldiniz, çox təşəkkür edirəm İlkin, sağ olun, yaxşı, necəsən, kimindir bu, kime gətirmisən, kime gətirmisən? Ata gətirib. Ata gətiribdi, kime gətiribdi? Mənə gətiribdi, gətir payımı ver. Ver, görün mənə. Mənə gətirib. Bir dənə, bir dənə yey, bir dənə yey. Onda yaxşı, sən ye. Bir dənə də olmaz. Onda küsüm mən səndən, Yusif. Birinci, təbii ki, onun atasının alqışlanmasını istəyirəm. Qazi qardaşım Seyidzadə İlkindir. İlkin, xoş gəldin sən yenə bizim studiyamıza. Baxım, görüm, indi onu kimə verirsən, mənə, özünə? Apar, hamısını ver. Yaxşı, istəmədim, hamısı sənin olsun. Nə olsun? Qalsın sonra. Yaxşı, evə apararsan atası. Evə aparsın. Sən yiyərsən. Sonra verəcək onu. Necəsən? Lailə xala sənə verəcək. Bu ilkinin. O ilkin nə idi? Yusif necəsən? O Yusifindir, bəli. Yusif necəsən? Yaxşıyam. Yaxşısan. Bu xala kimdir? Yusifindir. Bu Yusifindir. Bəs bu xala kimdir? Narıncı müəllimə. Bu kimdir? Narıncı müəllimə. Ay, nə gözəl. Mən kiməm? Fikri şokoladın yanındadır. Gəl indi Yusifinə nəysə danış. Yusif, bir dənə şeirdir şokoladın hamısını sənə verəcəm. Bir dənə şeirdir şokoladın hamısını. Gecələr yatmayın, yuxusuz qalan. Qəşəng dinə. Qəşəng dinə, qəşəng. Ver xalat üçün danış. Bizi yedişiri özü aç qalan. Bizi yedişiri böyüdən anadır. Ona əyməz, ana müqəddəs. Qov bütün dünyaya, yoyunsu bu söz. Hə bir insan havasız yaşaya bilməz. Bizə havadan əzizin ana. Əla, əla, əla. Amma özü də sevinir. İndi verəcəm sənin şokoladını. Gəl, gəl, gəl. Amma, Yusif, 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 sən mikrofonu tutanda bura gəl, bura gəl, Yusif. Yusif. Yusif, bura gəl, Yusif. Ay, Yusif. Yusif. Yusif, gəl bura, söz deyirəmi. Sən bayaq, gəl bura, sən bayaq mikrofonu... Mən sənə söz deyirəm, mənə bax, Yusif, sən bayaq mikrofonu göstərəndə mən gördüm ki, sənin əlində 5 ulduz var. Məktəbdə də əla qiymətlər alır. Halal olsun sənə, Yusif. Bu
Görürsünüz mü bu 5 ulduzu? Mən də bu 5 ulduzdan birini indi Naruş Rüstəmovanın əlinə yazacağım. Bizim o məktəbdə artıq danışmağa başlayıb. Gördüm. Hamıya da bağlı göstərir. Çox sağ ol. Hamı toxdu, heç kim yemir. Çox sağ ol Yusif. Narınç xanım həqiqətən də mükəmməl dəyişimdir. Danışmağa əlavə şəfə. Yusif, otur rahat özün hamısını ye çıx get bala. Sən də canın qutarsın bizimki. Otur orada. Otur orada rahat ye hamısını. Yaxşı. Yusifin hiperaktivliyinə əslində çox şokolad yeməməlidir. Aha. Onun hiperaktivliyi get-gedə artır. Aha. Hamıya ver. Bu dəqiqə yer göy yiyəcək bizdən başqa. Dağılacağın. Bizim Yusifimizin diqqət defisiti var, hiperaktivliyi var. Buna görə də nitq inkişafından ləngliyi var. Və heç təbii ki... Otur, rahat ye. Rahat ye, aşkım. Ye, ye, narahat olma. Ay, sağ ol, rahat ye. Hə. Bunun çarəsi budur. Ən yaxşısı Lailə xalan yerdir. Kes orada tutur. Axır deyəsən ora gedib çıxacaq. Lailə xalan kimi danışır artıq. Elədi, maşallah olsun. Qaqaşım ilk gəldiyi müddətdə təbii ki, danışa bilmirdi deyən hazırığa da gedə bilmirdi, məktəbdən götürə bilmirdi. Şükür Allah, həkür artıq danışır. Şükürlər olsun. Beyni yaşılaşdırıb, nitq mərkəzini aktivləşdirdi. Bərabərində logopedik iş, psixoloji iş görüldü. Diqqətindəki təbii ki, hələ ki, diqqətində tetamız normadan 7 dəfə çox idi. İndi hal-hazırda normadan 2 dəfə çoxdur. Yəni, biraz da 10-20% işimiz də var ki, diqqətini tam şəkildə yığaq. İndi atası əlavə istəsə dəyişiklər varsa onu da vuruqlaya bilər, qeyd eləyə bilər. Çünki daim sizin yanınızdadır. Siz gəlməyinizlə, bax bizim yanımıza gəlmişdiniz. Nə versək cavab verə bilmirdi, təkrar edirdi. Bunu gördük. Başqa nə dəyişimlər var? Başqa dəyişim odur ki, əvvəllər məsəl üçün söz deyirdik, eləmirdi. Bax, yəni bir dənə qalan xasiyyəti budur. Bu da keçər yavaş-yavaş. O da yavaş-yavaş. Amma qalan şeylər, yəni çox fərq var da, yəni biz bu uşağı 6 yaşı var, 5 yaşına kimi bunda heç bir ələyiş yox idi, yəni biz ora-bura. Sumqayt filialmışdır, özdə terapiyaları görüb dərslər. Təşəkkür edirəm, Narınç xanım başda olmaqla. Çox sağ olun, həmişə sizin... Həqiqətən çox, yəni doğma evlatları kimi yanaşıblar Yusifə. Təşəkkür edirəm. Bütün balaları ilə yanaşılır. Siz bizim vətənimiz üçün canınızdan keçməyə hər zaman hazır olmuşsunuz. Hər zaman üz-üz gülsün. İnşallah məktəbə başlasın. Dərslərindən 5 alsın, gözə şiirini desin, dərslərini oxusun. O gün olsun, mənə gündəliyinin şəkillərini, 5-lərini göndərsin. Əlində var da, 5 ulduz. Narınç xan, ver görüm əlini bura. Bir dənə şiir deyil, 5 ulduz versin sənə, gəl. 5. Deyil. Deyə, gəl, bax, sənə görə 5 ulduz gördün. İndi birində səndə də var, o bir əlində var. Bir ələ də şehirdə get. Sənə də 5. Denə, çək, məndə. Dəs ahimiz, mənimələ daşlar xopub, bayatımı şeyimiz, bizə düyə dəyəndə. Bor torbaq yananıb, onun üstünü üzdə, məzanə sınanəli, məhməli qorxud vayıb. Nəhmətini qindisi, əqəbi azaxlığa, qidə yuvu piləsi, əlimizdən gələb bir, dilimizdə haqsızı, bugün nasıl bilətə, kimi olsa haq özür. Haq özür. Belə çətin şeiri öyrənə bilərsiniz. Gəl, gəl mən sənə 5 qoyum, gəl bura. Amma mən sənə ulduz yox, 5-də 5 qoyuram. Yəni 2 dənə 5, yaxşı. Bravo sənə deyirəm və səni, bəli, bax belə də. Yola salıram, bir dənə də sənə şokolad verir. Bu arada sizə şad xəbər verir. Buyurun, verin. Lətfə xanıma. Veriliş boy şokoladın qutu suyla. Gəl bura. Amma çox olmaz. Bax, hiperaktivliyini artırıram. Hamıya ver, yaxşı. Hamıya ver. O verən deyil onu, verin yesin. Bu mənim qalanı sənin. Bugünün şirinliyidir. Valla, məndən olsa ilkin, elə apararsınız, o özü rahat-rahat. Bu arada Lailə xanım, Lətfə xanım gördüm, yaxınlaşıb mənə. Evə yuxu aparatı vermişdi Lətfə xanıma. Yavaş yıxılarsan, bəli, bəli. Lətfə xanım gündə bir saat deyirdi, gəlib verişdə yatıram, yadısa gəlib. Demişdiniz ki, Lətfə xanımla soruşacaq. Necədir vəziyyət? Neçə saat yatırsınız? Neçə saat yatırsınız? Neçə saat? Bugün məni sevindirib, ay Lailə xanım. 5-6 saat, 1 saatdan, 2 saatdan artıq yatam. Yatıram, çox yaxşı hiss eləyirəm. Allah can sağlığı versin sizə. Bir əftiyə 5-6 saat artıq yatırsın. Yatıram, indi yox. Qabaqkına baxanda 1000 dəfə yaxşıyam.
Çox bravo sizə. Özdə mənə deyir ki, hiss eləyirsinizdir, üzüm də gözəlləşib deyirlər. Bilirsiniz, yuxu insan həyatını, insan bəli. Gündəlik həyat keyfiyyətini normallaşdıran çox bəli. Vacib bir amildir. Cavanlaşıb elə baxanım. Bəli, bəli. Hələ bir o 8 yuxu saat, hədəfimiz, normal saatı yat, yaşı, çox yaxşı olacaq. Yaşlılar 8-10 saat çox yatmalıdır. Hı-hı. Yəni ki, biz 8 saat gənclər yatmalı, əslində 10 saat yatmalıdır. 0-55. Hədəfimiz inşallah ki, 10 saata çatdırmaqdır günlük yuxumuzu. İnşallah, 0-55-253-27-00-a bütün yuxusuzları dəvət edirəm zəng etməyə. İnanın ki, bunda daha çox zəng olacaq. Allah can sağlığı versin, can sağlığı. Özdə evdə rahat qoşur özü, dedi sağ olun. Protokolun vermişik, aparatın dozajını qurmuşu, yatmamışdan qoşur yuxu aparatı. Yuxu saatı 10-a çatanda bura gələrsiniz, yaxşı oldu, mı? Oldu, çox sağ olun, çox sağ olun. Can Aybala, sən əliş boyu. Can, Bala xan şəkli xan. Mən Bala payın qoyub ora bir də, bəli, bəli, bəli. Narınç xanım, bu Sevinç xanımın da başına bir aparat düzətsin də. Çox sağ ol, boyuna boyuna olsun. Ona artıq aparat təsiri yoxdur. Yoxdur. Çünki tərbiyəni aparat ki, düzətmir. Yox, keçən dəfə dedi çox ki, təsir. Aparatı qoya bilmərəm, tüstülüyər, yanar, aparatına yəni, heyfi gəlir. Həqiqətən də insan bir var problemi ola şəxsiyyətində ya da bir fiziyoloji sağ sağlamlığında. Sağ ol. Sağ ol, bu tərəfdədir qapı. Bir də var ki, insanın xarakterində yox, şəxsiyyətində Yusif. Problem ola, tərbiyəsində problem ola. Mamaya salam deyərsən çoxlu. Yaxşı, balam. İlk insan, mən çox şad oldum. Sağ ol, əziz qardaşım. Narınç xanım, təşəkkür edirəm, mükəmməlsiniz. Minnətdaram. Həqiqətən də 5 ulduzlu mənim psixoloqumdur. Və gördüyü işləri isə mən tərif etmirəm. Siz özünüz görürsünüz. Təşəkkür edirəm bir daha Narınç Rüstəmovaya, Rüstəmovlar ailəsinə. 19 fevralda inşallah Xırdalanda gedə bilərsiniz. Narınç xanım özü sizi qəbul edəcək.